Rusiya ilə bağlı ümumi vəziyyəti, yəni Rusiya-Ermənistan, Rusiya-Azərbaycan münasibətlərini konstatasiya edərkən də söylədiniz ki, Rusiya bizim yanımızda deyil, arxamızda deyil, amma qarşımızda da deyil. İlk dəfədir. Və amma son 200 ildə ilk dəfədir ki, Rusiya bizim qarşımızda deyil. Amma yanımızda da deyil, allanmayaq. Dur. Yanımızda da deyil. Bu məqam isə bizi bütün hallarda hər zaman ehtiyatlı olmalıyıq düşüncəsinin içərisinə daxil edir və ötən həftə də biz bu barədə uzun-uzadı danışdıq. Hələ də bu mövzu davam edir. Xankəndində Rusiya konsulunun açılması məsələ. Hələ də bu məsələyə aydınlıq gətirilməyib. Hələ də Azərbaycan dövlətindən müvafiq demək cavab verilməyib. Buna görə də havadan asılı vəziyyətdə qalıb. Bu nə idi? Niyə bu təklif irəli sürüldü və biz bunu narahat olmalıyıq mı hələ də? Məncə elə xüsusi narahatçılığa ehtiyac yoxdur, amma biz təhlil etməliyik. Rusiya nə istəyir? Niyə o sözü Krasinə söylətdilər, Federasiya Şurasının? Mən Karasin deyirəm, bəlkə də. Niyə biz onu eşitdik? Bundan əvvəl Rusiya Federasiya Şurasının sədri Matviyenko bizim spikerlə görüşəndə Azərbaycanda yeni bir Rusiya baş konsulluğu açılması təklifini irəli sürmüşdü. Və orada əsas ideologiya ondan ibarət idi ki, Azərbaycanla Rusiya arasında konsulluğu balanslaşdıraq. Azərbaycanın Sankt-Peterburqda konsulluğu var. Birin də biz Azərbaycanda çıx. Qəbul. Naxçıvanda yaxud Naxçıvanda da əslində məntiqi yoxdur. Yəni bir rusların, rus dilli əhalinin yaşadığı hansısa bir bölgədə yaxud ona yaxın bir bölgədə aça bilərlər. Doğru, əslində realda görünür o. Bu Krasin yaxud Karasin. Onu bir zəhmət olmasın. Bəli, Grigori Karasindir. Deyim, Federasiya Şurasının Beynəlxalq Əlaqələr Komitəsinin rəhbəri. Bu Səməd Seyidovun rəhbərliyi etdiyi bizim heyətlə, nümayəndə heyəti ilə görüşdə bu fikri səsləndirdi. Öncə Matviyenko xanım, bizim xanım spikerlə görüşdə bunu dedi. Bunu biz üstündən keçdik. Niyə keçdik? Çünki konkret bir ünvan göstərilməmişdi. Bu dəfə Karasin, Grigori Karasin ünvan göstərdi. Bu bizi narahat elədi ki, çünki bilirsiniz konsulluq xidmətinin mahiyyəti nədən ibarətdir? Həmin ərazidə ruslar yaşayır, çalışır, işləyir. Onların öz ölkəsi ilə gediş-gəlişini, əlaqələrini, yazışmalarını, hüquqlarını, başqa məsələləri müdafiə eləmək üçün orada onların yanı başında dövlətin xidmətini açırlar. Dövlətin ərazisi deməkdir. Konsulluq, səfirlik açılırsa oranın ərazisi deməkdir. Bildiyimiz üzrə Xankəndində bir dənə də Rusiya vətəndaşı yoxdur. İşləmir, çalışmır, yol və başqa infrastrukturlarda da mövcud deyillər. Fabrik qurmurlar ki, 10.000, 15.000 olsun ki, oraya bir konsulluq xidməti ehtiyacı olsun. Bu baxımdan mən öncə fikirləşdim ki, yəqin bu elə-belə atılıb da ortaya, bəlkə də həvəs məsələsidir. Sonra bu məsələ Türk televiziyalarında, bizim mediada, bizim hətta hakimiyyətə yaxın TV-lərdə filan da müzakirə olunanda gördüm ki, müəyyən bir narahatlıq vardır. Bu narahatlıq nədən qaynaqlanır? Tamaşaçılar üçün aydın olsun. Bu ondan qaynaqlanır ki, Qarabağ uğrunda bizim mübarizəmizin son illərində Rusiya bir qəribə gediş etdi. Qəribə gediş ondan ibarət idi ki, milyarder vətəndaşını apardı Ruben Vardanyan, apardı atdı desant kimi Qarabağa. Onun vasitəsilə, onun pulları ilə orada kontrolu ələ aldı. Böyük pul xərclədi orada. Və birdən-birə xəbərlər gəldi ki, Rusiya oradakı ermənilərə sürətlə pasport paylayır. Konkret rəqəmimiz yoxdur, amma bəzi rəqəmlərə görə 30 min Rusiya pasportu verilirdi. Qarabağda yaşayan ermənilər. Sonra günün birində də orada çox qəribə bir situasiya baş verdi. Günün birində də orada rus dilli icma yaradıldı. Rusiya icması, düzəldən rus dilli yox. Qarabağda Rusiya icması yaradıldı, bir Rusiya familiyalı bir ermənini gətirdilər, qoydular onun başına. O proses ona doğru gedirdi ki, orada biz bunu dəfələrlə təhlil etdik. Rusiya müəyyən bir təsirli çağı yaratmaq istəyir. Orada bir çağırış, deməli, butonu yaratmaq istəyir ki, o butonu basanda, yəni Vardanyanın burnundan basanda desin ki, Rusiya gəl köməyə, Azərbaycan bizi qırdı.
Biz ona imkan vermedik. Azerbaycan Respublikasının kanununa göre ikili vatandaşlık yoktu bizde. Sen buraya gelirsen ise mütlak ve mütlak Azerbaycan vatandaşı olmalısın. Ve mütlak ve mütlak diğer ülke hasılıysa onun vatandaşlığına imtina etmelisin. Bu da konsulluğu için esas yaratmır. Diğer taraftan da Azerbaycan artık mene ile gelir ki elinden geleni her şeyi etti ki Ermeniler geri kaçsın. Ermeniler de kaçmak istemedi. O Rusya vatandaşı ki Ruslar pasport vermişler. 10-20 bin artık Rusya'da. Haberiniz olsun ya. Yani. 30 bindi, bilmiyorum belki de 5 bindi, belki 10 bindi. Ne kadar pasport Rusya pasportu vermişler ki bu Azerbaycan'a karşı gelecekte işlenen mekanizm olabilir. Devletler bu cür bütün varyantlar üzere hazırlık görürler. Ola da bilir, olmaya da bilir. Onlar o pasportu götürdü, Ermeniler gittiler Rusya'ya. Hiç Ermenistan'da da kalmadılar. Bu bakımdan ben eminim ki tamamlayıram. Rusya'nın Karasin'in timsalında ortaya attığı başkonsulluk meselesi Xan kəndində olmayacak. O başka bir ərazidə ola bilər. Gəncədə, Mingəçevirdə, İsmaillıda Rus kəndi var. Yəni Bakıda olmağın mənası yoxdur. Çünki səfirlik var, konsulluk var. Bu orada ola bilər. Mümkündür. Amma Türkiyə ilə bunlar balanslaşdırmaq istəyirlər. Bilirsiniz. Türkiyənin Şuşada konsulluq açma məsələsi var. Bu texniki deməli məqamlar qalıb. Bu yaxın zamanlarda açılacaq. Bununla bağlı məndə olan məlumata görə proses gedir və mediyaya da açıqlama getdi ki, texniki səbəblər ucubatından ləngir. Xan kəndində də ola bilər bu. Bunun da səbəbi bilirsiniz mi nədir? Minlərlə türkiyəli vətəndaş Qarabağda çalışır, işləyir. Kolin şirkətinin, başqa şirkətlərin deməli, içərisində türk mühəndislər, mütəxəssislər, o cümlədən də Azərbaycana təlim verən Türkiyə ordusunun zabitləri, mütəxəssisləri, trenerləri, onlar Qarabağ ərazisindədirlər. Yol çəkilişində, kommunikasiyalarda onlar var, bu məntiq var. Digər tərəfdən də biz Türkiyə ilə indi bu ay tamam olacaq Şuşa müqaviləsi imzalamışıq. O müqavilə əsasında bizim Türkiyə ilə aramızda hər şey mümkündür. Hə, biz Rusiya ilə də Moskva bəyannaməsi imzalamışıq və çox yaxınlaşdıran bir bəyannamədir, amma Şuşa bəyannaməsi ilə bərabər deyil. Orada kosmosdan tutmuş bütün sahələr və ordu, xarici siyasət, hər şeyə qədər ekonomik məsələlər, amma Rusiya ilə bizim Moskva bəyannaməmiz indiyə qədər tarix boyu imzaladığımız müqavilələrin ən üstünüdür. Onun bəhrəsini də biz görməkdəyik. Rusiyanın efir məkanından Azərbaycan dövlətini, dövlət rəhbərliyini, Azərbaycan xalqını təqdir edən məzmunlar yığışdırılıbdır, əhəmiyyətli şəkildə. Doğrudur, bugünlərdə Zatulin və onun arxasınca da digərləri Azərbaycanla bağlı xoşa gəlməyən açıqlamalar verirlər, amma bu birbaşa düzünə qəsdlə olan təqdir deyildi. Bu siyasi bir açıqlama və siyasi böhtandır, qərəzdir. Zatulin də tanıyırıq zaten. Yani. Ermənidən daha fazla ermənidir, amma Paşinyanla konfliktdə olduğu üçün bu hal-hazırda Paşinyan hökumətinə müxalif görünür. Necə Margarita Simonyan, necə bu və digərləri də həmçinin.